Ben Anar Usta, növbəti işimizi müştərimizə təhvil verdik. Bu səfərki kompleksimiz 6 metr 50 santimetrdə yığılıb. 2 metr manqalımızın sağında olacaq qaz pesi, qaz pesinin yanında işçi stolu. Solunda da 2 metr yer, 2 metrdə də olacaq moykası, moykanın yanında işçi stolu. Kompleksimiz mərkəzdə 2.50 tutub, manqalımızın özü 16 şişlik, içi 92 santı, kürəmizin içi 80-dən 65-ə. Kürənin qapısı qalır, sağının solunun mərməri, o da sonda olacaq. Çalışacağım daha ətraflı çəkim paylaşım. Yəni manqalımız tam hazır vəziyyətdə, laqqı vurulub, tam oda davamlı tərkizlə yığıldı. Manqalımızın içində işığı, yəni müştərinin istəyinə görə qırmızı kərpicdən işlətdiyi burada manqalımız tam hazır vəziyyətdə.